Vətəndaş Məryəm Qarayeva Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi qarşısında oğlu Zamin Qarayevin həbsi ilə bağlı etiraz aksiyası keçirib. Deyir ki, övladı ilə birgə iş görən şərikləri hal-hazırda azadlıqdadır. Bununla bağlı müraciət etdiyi qurumlar isə məsələni dərindən araşdırmır. Təfərrüatlar video reportajda. Qarayeva Məryəm Nəvruz Kəlbəcər rayonu üzrə 1-ci Qarabağ müharibəsi əlili Qarabağ qazısı. Mənim oğlum Qarayev Zamin Yılmazoğlu, Binəqədi rayon üzrə məmuru Şəhriyar Şirinoğlu'na birlikdə həbsə qoymuşmuşam, yanar yolu ilə çatışı ilə son vaxtlar verdiyi pulu dağılır. Mən şikayət verdim. Martın 2-dən 3-dən şikayət verdim. Şikayət elə Ədliyyə Nazirliyi baxdı, dedi araşdıracaq. Ədliyyə Nazirliyi sonra araşdırılır, bu dayandı. Ondan sonra mən baş prokuroruğa, Mehriban xanıma, Daxili İşlər Nazirliyinə hamısına bir-bir məlumat verdim. Məlumat verdim ki, bu işində üst açılsın, mənim oğlumu günahkar bilirlər, mənim oğlumu pul verən adamlar öldürürlər, mənə kömək edir. 8-7 aydan sonra korrupsiyaya özümüz şikayət verdik. Korrupsiya idarəsi işə atarandan sonra mənim oğlumu 2-3 gün ondan sonra həbs elədilər. Nəyə görə pulu alıb yiyən başqası mənim oğlumun şərki kənarda durubdur, mənim oğlumu həbs eləyiblər. Çünki birinci şikayəti mən vermişəm, qanun qayda var. Orqanlara mən müraciət eləmişəm. Mən məsuliyyətdən aralı olmalıyam. Bir də onların toplum şəkildə ağırlaşdırma ilə ağırlaşdırıcı maddələr qoyduğuna mənim oğlumu həbs eləyibdir. Xahiş eləyirəm, mənə kömək eləyin, oğul başınıza dönüm. Mən yaşlı anayam, 71 yaşım var, Qarabağ əliyəm, qazıyam. Mən buradan elə sizin çəkilişinizdən istifadə eləyərək prezidentimizə, Mehriban xanıma xahiş eləyirəm, məni qəbul eləsinlər. Mən dayanmadan Mehriban xanıma telegramalar vururam ki, mənə kömək elə. Mən 3 az yaşlı uşaqları saxlaya bilmirəm, tələbədirlər. Onların aldıqları çörək puludur. Çörək pulları heç onların məktəbinin geçib gəlmək şey deyil. Baxın, burada iş aparan müstəntiqdən etiraz vermişsiniz ki, dəyişilsin və ya başqadan baxsın. Bəli, vermişəm. Çünki qərarlar əsasızdır. Kimdir o müstəntiq adını deyərdiniz? Fəqan Bəliyev. İstintaq idarəsinin müstəntiqidir Fəqan Bəliyev. Onun verdiyi qərardan narazıyam. Hə, işi bir tərəflə aparır. Haqsız yerə, işi bir tərəflə aparır. Yoldaşıma haqsız yerə həbs edibdir. Yəni, həbs edilirsə bu 3 nəfərdirlər, bunların 3-ü də həbs edilsin. Niyə təkcə mənim yoldaşım həbs edirlər ki? Özə şikayət verən mənim yoldaşım olubdur. Əslində, şikayət verənin həbs olunmamalıdır birinci. Zərər çəkən mənim yoldaşım, həbs olunan mənim yoldaşım. 3 uşaqla mən evim yox, eşiyim yox, qalmışam belə. Dövlətdən bircə dənə 300 manat çörək pulu alıram, onda heç mənim uşağımın yol pulsun eləmdir məktəbə gedib gəlməyəm. Xahiş eləyirəm. Belə qanunsuzluq olmaz da yəni. Həqiqətən biz hansı ölkədə yaşayırıq, hansı ədalətdir bu, hansı haqqdır, hansı hüquqdur, bir belə məmur öz başına olar. Baş prokuroruq mənə deyib ki, get korrupsiya qəbul eləsin, məni Mabin Şəhriyar müəllim qəbul elədi, amma mən istəyirəm ki, Nazim Rəcəbov məni qəbul eləsin. Xahiş eləyirəm, Nazim müəllim, qurban olum, sənə qurban olum, xahiş eləyirəm, Nazim müəllim məni qəbul eləyin. Bir Qarabağ əlli kimi, bir qazi kimi, qan içində çabalayan, qan içində sağlamlığı itirən bir ana kimi, prezident təqaüdçüsü bir ana kimi xahiş eləyirəm, məni qəbul elə. Gəlib deyir ki, mən can qoymuşam, mən döyüşdə olmasaydım, bugün sizi kimi məmurlar burada oturmazdı, deyirlər ki, gözünüz aydın deyirlər, eləməzdi. Harada səsküy eləyirsən, orada nə bilim, işləyən polislər, orada gözətçilər, kimi? Ki, hara gedirsən, hansı qapıya gedirsən, elə deyib qovulur. Çox çarəsindən, mənim bir dənə işləyən yoldaşım idi, uşaqlarıma baxan yoldaşım idi. Evim yoxdur, çox çətin bir şəraitdə, qəzalı bir binada qalıram mən. Olsa elə sataram, mən də yoldaşıma kömək eləyərim. Mən canlı yayım aparım, müdaxilə eləməm. Niyə mani olursunuz ki? Buyurun, danışın siz. Danışın. Sağ olun.
olsa da böyle eləyirlər. Hara gedirsən bax belə bu şeyi eləyirlər bizə. Oy burada. Qəbul eləyəcək. Əgər məni qəbul eləməsə, oğul bağışla. Mən özümü intihar eləmək həddinə çatmışam. Mən deyirəm ya, ondan da fikirləşirəm ki, mən özümü öldürsəm bu köpə balalara kim baxacaq? Bu köpə balalara kim baxacaq? Rəhbərliyi ilə görüşmək istəyirəm. Hər dəfə deyirik ki, görüşmək istəyirik deyir. Əvvəlcə biz qəbul edirik, sonra ora məruz edirik. Nə oldu bu? Siz məruz edə bilmədiniz. Milli Təhlükəsizlik Nazirliyində araşdırma getdi. Soruşduq ki, bu işin axırı nə oldu? Dedi, biz işi verdik Ədliyyə Nazirliyinə. Sonra təzən ərzə verdik Baş Prokurorluğa, Daxili İşlər Nazirliyinə, Prezident Davarlığına. Baş Prokurorluq yenə gəldi Prokurorluğuna verdi, orada iş aparılırdı. Burada korrupsiya ondan işi tələb elədi, aldı ki, mən aparıram. İki ay oğlumu işə cəlb eləməmişdən qabaq zəhv vurdular ki, siz korrupsiya müraciət eləmişsiniz. Oğlum dedi, bəli, eləmişəm. Dedi, hə, araşdırıb sizi çağıracaq. İki ay ondan sonra oğlumu çağırdılar. Çağıran ki, bəhs elədilər. 10 gündə olsa məni qəbul, Nazim Rəcəbov məni qəbul eləməyincə, mən buradan getməyəcəm. Burada da qalaşıyam. Mənim oğlumu şərkidə azadlıqdadır, həmən pulu yəni icra məmuru da azadlıqdadır. Bilirsiniz necədir, kimin pulu var, adamı var, tapşırılıb, onun işinə baxırlar. Bizi kimin vətəndaşları ayaq altındadır. Belə. Oğlum, xahiş eləyirəm, Nazim Rəcəbova dedin ki, məni qəbul eləsin, ona da təqdim eləcəyim. Sübutlarım var. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.